Salam uşaqlar. Salam. Salam, hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Kanal 3 kamerası hal-hazırda İstanbulun Bayrampaşa məhəlləsindədir. Bura bir Azərbaycan məktəbidir. Şəxsi vəsait hesabına, pedagog, müəllim, Şərqiyə Məmmədovanın şəxsi vəsait hesabına qurulmuş bir məktəbdir. Azərbaycan balaları, bax, bu Türkiyənin əsas şəhəri olan İstanbulda yaşayanlar məhz bu məktəbdə təhsil alırlar. Azərbaycan təhsil sisteminin qaydaları çərçivəsində gəlin birlikdə bu məktəbdə təhsil alan şagirdlərimizlə, müəllimlərimizlə bu məktəbin yaranma fəlsəfəsi ilə tanış olaq. Uşaqlar, milli atributlarımız hansılardır? Milli bayraq. Bayrağımızda neçə rəng var? Üç. Hansılardır? Üçüncü ildə bir təsadüf nəticəsində mən belə bir qərar verdim. O təsadüf ondan ibarət idi ki, Türk telekanallarından birində bir erməni kilsədə 16 uşağı toplayıb dərs keçirdi və izah edirdi ki, bunların ata-anası burada çalışır, Türk məktəblərinə gedə bilmirlər. Ona görə biz kilsədə bu uşaqlar təhsilsiz qalmasın deyə burada dərs keçirik. O zaman mən də fikirləşdim ki, Naxçıvandan tanıdığım çox sayda ailələr İstanbula köç eləyib, bu sərhədlər açılandan sonra. Mən izinə düşdüm, öyrəndim ki, burada çox ailələr var, onların uşaqları oxumur, yüzlərlə, bəlkə də minlərlə uşaq təhsildən kənarda qalıb. Gəldim. Araşdırma apardım burada, bunu indi dildə demək çox asandı, amma bunlar çox çətinliklərlə başa gəldi. Bu məktəbi qurdum. Nəticə budur, bugün baxacaqsınız, görəcəksiniz. Yəni, yekunda belə bir nəticə almışıq. Burada 600-dən yuxarı bizim məktəblimiz var. Yüksək səviyyədə Azərbaycan proqramları əsasında təhsil verir. Uşaqlar, mən keçən dəstəsi keçmişdim. Ad bildirən sözlər hansısa olaraq cavab verəcəksiniz? Aferin. İnsana aid olan ad bildirən sözlərdə hansı sual istifadə olunur? Canlı və cansız varlıqlarda. Yer və məkan bildirən Mən bu məktəbi açana qədər birinci çalışdım ki, İstanbulda bir yaşamaq hüququ qazanım. Çünki bu olmadan, bunun hüququ bazasını qoymadan mümkün deyildi məktəbi açmaq. Burada bir dərnək qurduq, bizim Azərbaycan variantı ilə desək bir QHT qurduq. Qurdum daha doğrusu. Onun içində bir nizamnamədə icazə aldıq burada fəaliyyət göstərmək üçün. Çox çətinliklər bahasına mən burada bu insanları bir araya topladım. 13-cü ildən başladım, 16-cı ildə məktəb açıldı. 16-cı ildə məktəbimiz fəaliyyət göstərir. İlk qəbul elədiyimiz 100-ə yaxın uşaqdı. Bu məktəb deyildi, kiçik bir yerdə idi. Yavaş-yavaş böyüdü. Sonra biz baxmayaraq ki, biz bura birinci sinifə qəbul eləmişik, qəbul elədiklərimiz indi 5-ci sinifi bitirəcəklər. Amma 8-ci sinif var bizdə. Sonra qalan uşaqlar vardı, gəlib burada oxumurdular. Onları topladıq, bir 4-cü sinif qurduq. O 4-cü sinifdə 14 uşaq oxuyurdu.
sonra 6-cı sinif, 7-ci sinif belə yəni topladıq da burada bir deyim ki, yəni atılmış, kənarda qalmış, təhsili ona yəni təhsil hüququndan məhrum olmuş. Çox sayda uşağı da belə biz dəvətdə təşkil elədik bu məktəbdə cəlb elədik təhsilə və bu günə qədər minlərlə uşaq buradan oxuyub gediblər. Çünki burada qalanların burada keçici qalmaq bir niyyəti yoxdur. Daim qalmaq bir niyyəti yoxdur. Keçici qalmaq istəyirlər. Məsələn, biri gəlir, 3 il işləyir, özünə ev alacaq, nə edəcək? Burada indi pul qazanır, gedir, torpaq alır, ev tikir. Sonra dönüb gedir, istəmirlər bunlar heç türk məktəblərinə qoysunlar uşaqları. Sonra gedib əziyyət çəkirlər. Yəni Türkiyədəki məktəblərə ona görə çox qoymurlar ki, gedəndən sonra bir sinifdə aşağıya qəbul eləyirlər. Proqramlarımız fərqlidir. Ona görə çoxu bu seçim eləyir ki, mən burada daimi yaşamayacağam. Daim yaşamaq istəyənlər isə bəli, türk məktəblərinə qoyurlar uşaqlarını. Çoxlu azərbaycanlı uşaqlar Türkiyənin, İstanbulun başqa bir məktəblərində türk dilində təhsil alırlar. Yəni dil eynidir, söhbət yox, amma fərqləri var. Uşaqların çətinlikləri var. Ona görə də Azərbaycan təhsilini seçiblər. Biz Azərbaycan təhsil proqramları əsasında dərs keçirik. Bu günə qədər də dərsliklərimizi verib Azərbaycan Respublikasının Təhsil Nazirliyi. Və biz müraciət eləmişik Xarici İşlər Nazirliyinə. Ceyhun Məllim Təhsil Nazirliyində olanda bu məktəbə proqram, dərslik, müəllim vəsaitləri bizə çox yaxından ilgilənib bu məktəblə. Buradan da təşəkkürümü bildirirəm. Amma bu il bizim çətinliyimiz var. Burada deyim sizə 20-yə yaxın müəllim çalışır. Hamısı Azərbaycanda yüksək universitetləri bitirmiş müəllimlərdir. Bizim Bakı Dövlət Universitetini bitirmiş müəllimlərdir. Naxçıvan Dövlət Universitetini bitirmiş müəllimlərdir. Hər biri təcrübəli, çox yüksək səviyyədə təhsil verirlər uşaqlarımıza. Bu məktəbin bir şöbəsi də Kiçikçəkmədə, Məhməd Hakim məhəlləsindədir. Orada da bir şöbəmiz var. Orada da 100-ə yaxın uşağımız var. Müəllimlər bir 20 nəfərə yaxın müəllim çalışır, işçimiz var. İnsanlara aid olanda hansı o cavab verir? Bəyəqqat de. İnsanlara aid olanda bayraq çindir. Çin, aferin, əgər. Bəs canlı və cansız varlıqları? Nə? Aferin. Bu məktəbin qurulması, yəni mən öz təşəbbüsümlə olmuşdu. Mən kimsəyə də müraciət eləmədim ki, gəlin İstanbulda bir məktəb qurun, verin mənə. Mən müəlliməm, ziyalıyam, aliməm. Ömrümü Azərbaycan təhsilinə həsr eləmiş bir müəlliməyəm. Yəni ömrümün 46-47 ilini Azərbaycan təhsilinə fasiləsiz olaraq həsr eləmiş biriyəm. Mən düşündüm ki, bu uşaqları oxutmaq lazımdır. Bu dünyadan heç nə özümüzlə aparmırıq. Hər kəs bir rus yazar var, Makarenko sözləri yadımdadır, hər zaman onunla xatırlayıram, deyir, kimsəyə işıq verməyən cümləş, kimsəyə görünməyən gözəllik kimə və nəyə lazımdır. Əgər bu dünyaya gəldimsə, xalqım üçün, vətənim üçün bir şey eləmədimsə, yaşamamış kimiyyət. Ona görə düşündüm ki, mən bunu nəyin bahasına olursa olsun, quracam. Ailəm mənə dəstək olubdur bu işdə hər zaman. Bakıda Nizami metrosunun yanında, Zərgər Palan 143-də bir otaqlı evimiz vardı, ofisidir. Mən oranı satdım, gəldim bu məktəbi qurdum. Kimsəyə heç də demədim, istəmədim. Çünki istəsəm də bir şey olmazdı. Çünki bu günə qədər də yəni, kimsədən bir şey istəməmişəm. Mənim bir dənə, burada gəlib bircə nəfər iş adamı Anar Əlizadə. Özü bu məktəbi kimsə deyib, gəlib, tapıb. Bu məktəbə 2 ilə yaxındır ki, dəstək olur müəyyən. Məsələn, bax, bu gözəl geyimlər gördünüz. Onun hamısı bizim Anar bəy tərəfindən alıb bu məktəbə verilib. Keçən ildə, bu ildə indi hazırlaşırıq onların üst geyimlərini almağa. O gözəl həyəti gördünüz, onun hamısı Anar bəyin tərəfindən hazırlanan uşaqlarımızın ixtiyarına verilir. O lövhələr var, elektron lövhələr. Hər sinifimizdə var.
Hər biri də az deyil, 42 min lirə idi, indi bəlkə də bahalaşıb. Onların hamısını, bilgisayarlarımızı bu məktəbə anar müəllim verib, sağ olsun, buradan da ona təşəkkür edirik. Heç zamanda unutmur, istədiyimiz hər şeyi də verir bizə, amma məktəbin kirasıdır, müəllimlərin maaşıdır, bunu özümüz qarşılayırıq. Pandemi dönemində də bir neçə ay anar müəllim vəsaiti hesabına ödənildi bura. Amma bu iki il, yəni il yarımdır özümüz, yəni bunu. Bu məktəbdə açıq deyim ki, orta hesabla hər uşaqdan 100 lirə biz pul alırıq. Orta hesabla ona görə deyirəm ki, bəzisi 150 verir, bəzisi də heç vermir. Məsələn, kiçik çərməcədən bura böyük uşaqlar gətiririk biz. Onlara ixtisas müəllimləri lazımdır. 6 müəllim onlara dərs deyil. Məsələn, onlardan yığılan vəsait bir müəllimin maaşını eləmir. Böyük çətinliklər var. Yəni bu qədər 20-yə yaxın müəllimin maaşı hardasa 35 minə yaxın eləyir. Buranın kirası var, kommunal xərcləri çox bahadır. Yəni başqa bir kəsən, burada mən deyim sizə ki, mən bu günə qədər Türkiyədə kimsəyə ağız açmamışam. Hətta təşriflər olub, bizdən nə kömək istəyirsiniz, demişəm, heç nə istəmirəm. Sağ olun ki, siz icazə vermişsiniz. Bəzi konularda yəni kömək edirlər, salon istəyirəm, verirlər. Tutaq bir parkda bizim tədbirimiz var, verirlər. Tutaq bir avtobus lazımdır uşaqları bir yerə götürməyə. Onda da müraciət eləyəndə heç vaxt məni boş geri çevirməyiblər. Hamısına da minnətdaram, Türkiyənin məmurlarına, aidiyyatı orqanlarına. Amma maddi baxımdan bugünə qədər kimsəyə ağız açmamışam, mən dövlətimi, millətimi aşağılayıb burada gəlib kimsədən bir şey istəmərəm. Hər şeyi özüm eləyirəm. Bax, bu məktəbi belə görürsünüz, buranı mən tikmişəm demək olar. Burada 4 divar olub. 4 divarın da birinin qabağa çəkmişik, divarı söküb yenidən qurmuşum. Hamısı mənim şəxsi vəsaitim hesabına olub. O zaman hələ kimsəni tanımırdım, kimsənin dəstəyi. İş adamlarından biri burada bir haçülü şey elədi ki, dəstək olacaq, kömək eləyəcək. Heç də eləmədi. Özüm eləmək məcburiyyətində qaldım. Uşaqlarım xaricə getdi, maşınlarını da satdım. 8 sot torpaq satdım. Bax, bugünkü bu səviyyəyə gətirmək üçün mən nə qədər şəxsi vəsaitimi qoymuşam. Amma bugün çətinliyim olanda, adını çəkdiyim iş adamından bir şeylər istəyəndə kömək eləyir. Başqa onun xaricində kimsə kömək eləmir. Hətta mən buradan bizim Təhsil Nazirliyinə səslənirəm. Mən Bakıya gəlib gedirəm şəxsi vəsaitim hesabına. Mən bir dəfə gəldim oktyabr ayında. Hələ kitablarım dedilər necə verəcək, o proses gedir. Mən buradan sizə səslənirəm. Mən burada Azərbaycanlı uşaqlarını oxuduram, başqalarının yox, adını çəkmirəm. Bu uşaqlar Azərbaycanda da olsa o kitabları siz verəcəkdiniz. Mən bir dəmin gəlib bilet alıb gəlməliyəm ki, siz nə verəcəksiniz, onu bilir ki. Onu gətirmək də çox çətindir. Mən ona da nə qədər pul para xərcləyirəm. Alıram, aparıram, taksi ilə havalanına gətirirəm. Oradan bura gətirirəm, burada vergi istəyirlər. Yəni, bu işlər belə asan deyil. Azərbaycanda belə bir məktəbə dövlət nə qədər vəsait xərcləyir. Çox xərcləyir. Yəni, dövlətin bir məktəbə, 600 nəfərlik bir məktəbə xərclədiyi vəsait çoxdur. Həm də bilirəm, nəvələrim də oxuyur. Biz 100 lirə alırıq, 150 lirə alırıq uşaqlardan. Bəzilərindən də almırıq, burada şəhid balaları var. Burada qazi balaları var, burada imkansız uşaqlar var. Bir 50 nəfərə yaxın burada biz onların hər şeyini biz qarşılayırıq ki, o uşaqlar oxusun. Amma bugün sizdən də o kitabı da almayanda artıq çox təəssüf eləyirəm. Buna mən borclu deyiləm. Bütün Azərbaycan dövləti, yəni dövlətin başında duranlar borcludurlar. Mən buradan durub prezidentə müraciət eləməyəcəm ki, Təhsil Nazirliyinə müraciət eləyirəm. Prezidentin işi çoxdur. Dağılan torpaqlarımızın bərpası, müharibə ilə, düşmənlə üzrək. Bunu siz eləməlisiniz. Siz hər bir uşağın qayğısını çəkməlisiniz. Bunların oxumaq hüququ var. Ya gəlin, yığın, bir məktəb açın, verin bunları sizə. Mən bunları belə buraxmıram. Yəni, buraxa bilmərəm, mənim vicdanım yol verməz.
Nə vaxta qədər də mən şəxsi vəsaitimi bulara xərcləyəcəm? Bu uşaqların vətəni var, bu uşaqların dövləti var, dövlətinin başında duranlar var. Diqqətli olun, xahiş edirəm. Hər kəsə bir kreslo verirlər, bura Allahın taxtıdır deyib oturub öz bildiyi kimi hərəkət eləyə bilmək. Hər birimiz hər bir uşağın qeydinə qalmalıyıq. Hər bir Azərbaycan ziyalısı, vəzifə daşıyanı, hər bir uşağımızın dəyərini bilməliyik. Onu yetişdirməliyik. Buraxmalı deyirik ki, kesin müxtəlif sektalara qoşulsun, bəşəriyyətə də zərər vursun, özünə də zərər vursun, cəmiyyətdə yanlış mövqələrdə geçsin, yer alsın. Olmaz belə. Yəni, çox zordur. Çox zordur bunu idarə eləmək. Çox asan bir şey deyil. Burada əvvəlcə deyək, A bölünsün, B bölün, bərabərdir S. Buna nə deyilirdi, kim deyək? Kim deyək? A-ya nə deyilirdi? Bölünmə. Kim deyək? Əlimiz var. Kim deyək? Emin? A-ya nə deyilirdi? Bölünən. Yaxşı, bu B-yə nə deyildi? Bölən. Bölən. Bəs C-yə? Nuray? Sən. Ədalət? Qismət. Bölünə. Bölən. Qismət. Qalıqlı bölmədə nə edildi? Bölünən bölən, bu da natamam qismət deyirik. Bu C-yə natamam qismət. Ona görə ki, tam qismət olarsa tam cavab alırıq. Amma natamam olduğuna görə tam olmur. Ona görə qalıqlı olduğuna görə qalığımız qalır. Ona görə buna natamam qismət deyilir. Dərsləri demək olar ki, əsas dərslərin hamısını keçirik. Azərbaycan dilidir, riyaziyyatdır, ingilis dilidir, tarixdir, həyat bilgisidir, coğrafiyadır. Hamısından da ixtisas müəllimləri var. Amma musiqi keçə bilmirik, çünki ixtisas müəllimi yoxdur. Hətta məktəbdə piyanamız da var, biz onu işlədə bilmirik, çünki ixtisas müəllimi yoxdur. İdman dərslərini keçə bilmirik, hərdən həyətdə çıxardıq, havanın isti vaxtı. Həyətdə idman dərsi keçirik, baxcamızı gördünüz. Amma zalımız yoxdur deyən, biz idman müəllimi də bura almırıq. Yəni, keçə bilmirik o dərsi, o da lazımdır uşaqların sağlamlığı üçün. Amma çıxardıb həyətdə keçirik, çünki bu uşaqlar evdə hava görmürlər. Hamı şəhər yeridir, İstanbul böyük şəhərdir, qorxulu hadisələr olur. Hər kəs uşağının üstünə qapını bağlayır, işə gedir. Ona görə burada uşaqları çıxardırıq havaya. Bir idman elətdiririk, bacardığımız qədər müəllimlər elətdirir, amma zalımız yoxdur deyə bu dərsləri də biz ixtisas müəllimi ilə keçə bilmirik. Məsələn, misallarda göstərək, deyək ki, ən sadə bir misal, 16-nı bölsək 5-ə. Düşünürük, 16-nı 5-ə böləndə, 16-nın içində neçə dənə 5 ola bilər? Kim deyək? Yusif? 3. Bəli, 3 dənə 5 olacaq. 3 dənə 5-imiz neçə eləyir? 15. Sami? 15. Bəs 16 olmağı üçün üstünə neçə gəlsək 16 eləyəcək? 1. Onda qalığımız bizim nə olacaq? 1. Bəli, qalığımız olacaq? 1. 3-ü vuracaq 5-ə. 15 qalığımız 1. Mən istəyərdim ki, yox, bu belə də olmalıdır. Çünki uşaqlar Azərbaycan dilində oxumalıdır, Azərbaycan türkcəsində oxumalıdır. Niyə? Biz bir dövlətdik. Bizim dövlətimizin dili var, bizim adətimiz, ənənəmiz var, tariximiz var, ədəbiyyatımız var. Türk məktəblərində bunların heç biri keçirilmir bizim uşaqlarımıza. Hətta bunların ali təhsillərindən soruşsan Nizami Gəncəli kimdir, cavab verə bilmir. Biz bu uşaqları, mən hesab edirəm ki, bunlar bizim tariximizi öyrənməlidir, ədəbiyyatımızı öyrənməlidir, milli mədəni, yəni sərbətimizin hamısını öyrənməlidir. Bu uşaqlar Azərbaycan dilini mükəmməl bilməlidir. Dili yaşatmaq üçün bunlar daşıyıcıdırlar. Tarixi, ədəbiyyatı, mədəniyyəti yaşatmaq üçün bunlar daşıyıcıdırlar. Bunların hamısı geçsin, Türk məktəbində oxusun, öz dilindən, mədəniyyətindən, ədəbiyyatından məhrum olsun. Bu, yəni, bunu qəbul edilməzdir. Mən belə hesab edirəm. İndi kimsə ilə hesab edirsə ki, yox, bunlar da gedib Azərbaycandakilər Rusca oxusun, buradakilər də
bizim tariximizi öyrənməsin, ədəbiyyatımızı öyrənməsin, dahilərimizi öyrənməsin. Kimsə o elə hesab eləyirsə, ona da xalq qiymət versin, mən bir şey deyə bilmirəm. Dərsimiz Koroğlu dastanıdır. Əyləşim, çox var. Koroğlu dastanı bilirik ki, dillər əzbəri olurdu. Koroğlu tarixi şəxsiyyət olub, xanlara, paşalara qarşı daima mübarizə aparıb. Həmişə xalqı öz ətrafına yığaraq, deməli, həmin o ağalara qarşı mübarizə aparmış olur. Görək bunun adını nəyə görə Koroğlu qoyurlar? Koroğlunun əsl adı olubdur. Məlum olan Koroğlu, Rövşən oğlu hadisələr. Baxın, onunla bağlı olaraq epizodları göstərmiş. Həsənin hadisə və şəxsiyyətlər silsiləsinin tarixini tətbiq bozulmayaraq, Koroğlunun igid döyüşçü gözəl qoşmalar məlif olan istedadını şair və aşağı olması tarixi həqiqət kimi qorunub, saxlanıb. Bu yalanlıqlar Rövşən oğlu hadisələr. Gözlərinin sonunda ona görə anlaşılan bir şəkildə bir sözlə bir sözlə başa düşülür. Əslində Azərbaycanlı da alimlərin və tarixçilərin diqqətini çəkən versiya hazırda öyrənilir və tədqiq olunur. Sən say sənə belə görüm. Digərləri otursun. 1 2 3 4 5 6 7 8 9 10 7 8 9 10. Aferin sana. Mən sizə sayısını görüm. 1 2 3 4 5 6 7 8 9 10. Əzizlə, bir dəqiqə inşallah 7 demirik, 7 deyirik, 8 demirik, 8 deyirik. Yaxşı mı? Mənə deyiblər. Səidə saysın. 1 2 3 4 5 6 7 8 9 10. Ay, sağ ol, aferin. Yusif sayacaq bizim üçün. 1 2 3 4 5 6 7 8 9 10. Lüğət tərkibindəki sözlər işlənmə yerinə görə ikiyə bölünür. Ümumişlək sözlər, ümumişlək yoldayan sözlər. Ümumişlək sözlər mənası hamı tərəfindən başa düşülən sözlər. Məsələn, su, torpaq, vətən, ana. Bunlar ümumişlək sözlərdir uşaqlar. Ümumişlək olmayan sözlər dörd yerə bölünür. Dialekt sözlər, terminlər, neologizmlər, arxaizmlər. Bugün bizim dərsimiz arxaizmlərdir. Arxaizmlər köynəlmiş sözlərdir başqadır. Biz bir hərfli keçdik öncəki dərslərimizdə. Bir dənə bir hərfli deyil. 25. 25 nə? A, B, C. Bir dənə də standart şəkildə olmayan bir hərfli deyil. Məsələn, 2, A, B, C. 2, A, B, C. A, B. Öncə əmsalları bir-birinə vururuq. Bəli, sonra isə A ilə A-yı eşitləşdiririk. A vuraq A. B-imiz var. B vuraq B. Bir də C. Nə olar? A. Çin üçə vursa. A-nı A-ya vursa. A kvadrat. B kvadrat. B kvadrat. C. Ey vətən, ana vətən, heyranam sana vətən, dupduru göllərim var, yan yaşı çöllərim var, düzlərin tamaşadır, dərələrin dərindir, yaylaqların sərindir, nə gözəldir qucağın, doğma olduğun ocağın. Çiçəklərin gül çiçəkdir, şəhərlərin gül, sərhərlərin göçəkdir, sakitdir gözlərin, coşqundur dənizlərin. Sən dünyanın gözüsən, taliyimin özüsən, sevirəm bayrağını, öpürəm torpağını. Sağ ol. Bu üç rəngli bayrağın gözümün ışığıdır, azadlıq yağışında doğanca quşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənzəyir ulduz onun qarşına. Bu üç rəngli bayraq bizə təsəllidir, dayaqdır, yolumuzun üstünə işıq saçan mayaqdır. Sağ ol, balası. Çiminə su daşıyır, yaşlılara çömən çedir. Çimirə oldun yarın.
səhər yaxşamanda cisəyə daş atır. O, səbirsizliklə kisənin donmasını gözləyirdi. İndi nə istəsəm edə bilərəm? Əlbəttə. Mənə heç kim danlamaz ki? Yox, mənim balam daha da səni heç kim danlamayacaq. Belələliklə günlər keçdi. Səmət kəndi dolaşırdı. Qonşuluqlar Telli xalanın əyilmiş, aşmış, taxta çəpərini düzəldirdi. Qaça-qaça gəlib çəpərə bir təpik vurmaq istəyirdi ki, birdən dayandı. O, qoy bu gündə Telli xalaya kömək edim, sabah istədiyimi edərəm. Quranda ayə var, şəhidlər ölməz. Deyin erməniyə, saldır mübariz. Məndən soruşmayın, xaralsan sən. Qəm kədər daşıyan ölkədənəm mən. Allaha and olsun, fəhr edirəm ki, mübariz yaşayan ölkədənəm mən. Başı qarlı, qan püskürən uca dağlar. Harayını zərşə çatıb 30 ildir. Qan içində qıpqırmızı donub layəm. Şuşadakı çətir adlı həzin sulu göy şəlaləm. Kəlbəzərdən yer üzünə, şanı qaltam, isti suyum. Latın elim, ağdam obam, Cəbrailim. Sən axır ki, öz arzunla, öz oğlunla elə banlara fəs aldın. Sən 30 il, 300 il tez qozaldın. Sən düşmənə məcbur qaldın. İcitlərin aldı səni. Gözün aydın Azərbaycan, gözün aydın doğma diyar. Mavi rəng nəyi bildirir? Türkçülüyü. Nəyi? Türkçülüyü. Qırmızı? Yaşı. Yaşı? İslam. Əyləş. Sən dur qızım, ay nədir? Ay para. Ay para. Ulduz nədir? Həmişə göydə parlaq olar. Qərbimiz nəyə bənzəyir? Qalxana. Sən də yaxşı. Sən dur Leyla, qalxandan harada istifadə olunur? Döyüşlərdə. Od nə deməkdir? Odlar yurdu Azərbaycan. Uşaqlar, bugünkü dərsimiz anon illərdir. Kimdir anon illər nəyə deyilir? Dirilişinə yazılan şeyin olan leksiklər az fərqli olan sözlərə olabilir. Əyləş qızım, kim anon illərə nümunə deyər? Məsələn, de görüm Nuray. Biz tut. Bal sözü ola bilər. Bal bir yediyimiz bal, bir de sınaqda topladığımız bal. Yaxşı, əyləş. Başqa kim deyə? Sən de görüm, yecəyinə. Ya, odun, yanaq, bir de sevmək. Yar bir yemə, sevgili mənasında, bir de yar bir şeyi yarmaq mənasında. Leylə, sən bir günü nə deyək? Mən bu, həyatımızdakı cana var. Meyvənin içində çubuq. Yaxşı, əyləş qızım. Yaxşı, uşaqlar, kim mənə deyər, sinonimlər nəyə deyilir? De görüm, Zalə, sinonimlər nəyə deyilir? Yaxın mənalı sözləri. Mənəcə, oxşar sözləri. Yəni, deyilişləri, yazışları necə olur? Fərqli olur, mənəcə, eyni olur. Məsələn? Məsələn, mehriban səmimi, gözlər gözlər. Uşaqlar, biz hansı ətlər keçmiş, hansı ətlər göstərir və siz hansı ərləri tanıyırsınız burada? Tanış olar. A. Hansı ərləri? A. A. İndi hamı sakin. Kim mənə A hərfi ilə başlayan sözlər deyə bilər? Nuray. Ana. Ata. Arma. Armut. Aferin. Əyləşə bilərsən. Sən, de. Sən de, sən de. Gəl. Qalx, qalx. Ana, ata, baba. Yox, baba yox. Yara var sənin, qəlbində illərdir. Yara var sənin. Sən azad olandan çəkatmısan. Cənnət tək yaradıb, yaradan səni. Bir vaxt düşmək səni işğal eylədi. Daxili xisləti aşkar eylədi. İndi sən ordumuz göstərdi yüzün, səni mənfurlardan azad eylədi. Bizim uşaqlar beynəlxalq yarışmalara qatılır, onlayn sözsüz ki, bu pandemi dönəmində. Bir dəfə qatıldılar
rəsm yarışmasına 10 nəfər qalib oldu. İkisi birinci yer almışdı, qalan 8-i də ikinci yer. Bu onların sertifikatlarıdır, diplomlarıdır. Bu diplomdur. Bunlar sertifikatdır, sertifikat alanlar var, diplom alanlar var. Bu məsəl anlatma, hər xalq, hər millətin nümayəndəsi, şagirdlər öz xalq nağıllarından onu ifadəli şəkildə anladırdı.